Azərbaycanda yay turizm mövsümünə start verilib. İyunun 15-də Dövlət Turizm Agentliyinin və Şahdağ Turizm Mərkəzinin birgə təşkilatçılığı ilə kütləvi informasiya vasitələrinin nümayəndələri üçün Şahdağa media tur təşkil olunub. Media turun məqsədi Azərbaycanda yay turizminin inkişafı və təbliği istiqamətində dövlət tərəfindən atılan addımlar, turizm destinasiyaları və məhsullar, həmçinin turistlərə göstərilən xidmətlər və əyləncələr haqqında ictimaiyyəti məlumatlandırmaq, eyni zamanda Şahdağ Turizm Mərkəzində aparılan yenidən qurma və infrastruktur işləri, ziyarətçilərə təqdim olunan yeni xidmətlər, mərkəzin hədəfləri və gələcək planları ilə tanış etməkdir. Tədbir zamanı ölkənin eləcə də Şahdağ Turizm Mərkəzinin yay mövsümünə hazırlığı, bu istiqamətdə görülən işlər, həmçinin turistlərə təklif olunan mövcud və yeni turizm məhsulları haqqında təqdimat nümayiş olunub. Biz Şahdağda faktiki olaraq Azərbaycanda yay turizm mövsümünə start vermişik. Bu ilin yayla bağlı gözləntilərimiz çox pozitivdir, optimistdir. Çünki faktiki olaraq pandemiyadan sonra bu il biz ilin yekunları olaraq, yəni ilin yekunları üçün 2019-cu ilin göstəricilərinə maksimum yaxınlaşacağıq. Belə ki, yanvar-may aylarında bu il Azərbaycana gələn xarici vətəndaşların sayı təxminən 565 nəfər olub ki, bu da ötən illə müqayisə edəndə 35% daha çox deməkdir. Ölkəmizdə bundan sonra ilin sonuna qədər iri miqyaslı tədbirlər keçiriləsidir. Həm idman sahəsində, mədəniyyət sahəsində, işgüzar turizm sahəsində planetar belə deyə maşrabda olan bir tədbir olacaq. COP29 noyabrda Azərbaycanda keçiriləcək və bu tədbirləri də ümumi tendensiyanı, tempi nəzərə alaraq, tədbirləri nəzərə alaraq biz gözləyirik ki, bu ilin sonuna qədər 2019-un rekord nəticələrinə maksimum yaxınlaşacağıq. Quru sərhədlərin bağlı olması turizm sektoruna necə təsir eləyib? Əlbəttə ki, karantin rejiminin davam etməsi turizmə öz təsirini göstərir. Amma bizim hal-hazırda gəlib deməli göstərdiyimiz nəticələr onunla ibarətdir ki, biz sərhədlər açıq olanda 2019-dakı göstəricilərə bu il sərhədlər bağlı ola-ola məsəl üçün gəlib çıxırıq. Bu da ki, hava nəqliyyatı daşınmalarının artmasıdır. Azərbaycan hava yollarının daha çox istiqamətdə birbaşa uçuşlarının etməsidir, təmin etməsidir, daha çox aviaşirkətlərin Azərbaycana cəlb edilməsidir ki, biz faktiki olaraq eyni nəticəni karantin rejimində də biz verə bilirik. Əlbəttə. Bugündən etibarən Şahdağ Turizm Mərkəzində yay mövsümünün açılışı elan edilir. Bugünə etibarən artıq 3 otel Şahdağın ərazisində tam fəaliyyət göstərəcək. Bizdə bugünə etibarən 33 əyləncə növü artıq fəaliyyətdədir və 4 əyləncə növü üzərində hal-hazırda işlər aparılır və avqustun əvvəllərində əlavə olaraq 4 əyləncə növü fəaliyyətə veriləcək. Şahdağa daha çox turistlərin cəlb edilməsi üçün hansı yeniliklər planlaşdırılır? Şahdağa turistlərin cəlb edilməsi üçün əsas potensial maraq doğuran bazarlarda nümayəndəliklər açılır. Biz Dövlət Turizm Agentliyinin nəzdində olan qurum olaraq Azərbaycan Turizm Bürosu ilə birlikdə mütəmadi olaraq beynəlxalq sərgilərdə iştirak edirik. Şahdağın turizm potensialı təbliğ edilir və bunun sayəsində buraya artırılan maraq göz qabağındadır, tutacaqlar. Cari il ərzində Şahdağa üz tutan turistlər arasında hansı ölkənin vətəndaşları daha çox üstünlük təşkil edir? Daha öncə dediyim kimi, yəni bu aylara bölünür. Yəni ümumən götürsək, sözsüz ki, Azərbaycan vətəndaşları üstünlük təşkil edir. Amma buna baxmayaraq, Rusiya Federasiyası, Hindistan, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistan, İsrail, Türkiyə, yəni ki, bir çox ölkələrdən qonaqlar buraya üz tuturlar. Azərbaycan da bu belə deyək də sənayeyə ziyan vuran dövrdən artıq geridə qoymuşdur. Bu ilin ilk 5 ayının göstəricilərindən biz görə bilərik ki, biz o 2019-da əldə olunan rekord sayda
gələn turistlərə biz artıq yenidən nail oluruq. Bu 1 milyona yaxındır hal-hazırda. Bu keçən ilin 5 müvafiq 5 ayı ilə müqayisədə 36% artım deməkdir. Eyni zamanda mən biraz öncə təqdimatımda da qeyd etdiyim kimi burada tək kəmiyyət deyil, bir də keyfiyyət vacibdir. Biz görə bilərik ki, 2023-cü ildə baxmayaraq ki, 2019-cu ilə nisbətən 35% daha az qonaq biz qarşılamışdıq. Azərbaycanda ümumilikdə turizmdə əldə olunan gəlirlər, xərcləmələr 9% artım etmişdir. Bu, onu göstərir ki, biz hədəflədiyimiz qruplar və bu diversifikasiya işləri hədəf bazarlarında öz artıq tövbəsini göstərir.